İkinci videoda çəkirəm. Michigan, Amerikan maşını var. Auburn. '74-cü ilin BMW'si 2002 model. 66-cı ilin Ferrari'si 330 GT. Herhalde motoru 330 olur. Bu da maraqlı maşındır. Sağ roldu. Herhalde İngiltere ses alır. Rover. P5B. Cadillac'dır. 48. yılı. Köçdü biraz yeni modellere. Chevrolet 2012 yılı modelidir. NV2 motor. '96 yılın GM modeli. Rueve. '02 yılın Şanghay Volkswagen'i maşını Terminator kimi eliblər də. '11 yılı Konya şampiyonu konuşuyor. Böyle bu tipte maşında. İnanmıram ki bunu harbisa sevsinler. Görmemişim şu an hayli. Şimdi bunun informasiyasını götürək. Modelini bilmedim nədir, ama maraqlı bir maşındır. Ferrari'ler. Bu da Ferrari'de. 89 yılı Lamborghini'si. Hemce. Hakikaten Lamborghini Ferrari'den daha yaxşı görünür, güzel görünür. Nissan Skyline 89 yıl. Nasıl yaxşı çekmirəm, mən özüm baxıram deyə. Burada da nasıl bir maraqlı bir görüntü var. Maşınları hissəyə bölüblər. Volkswagen'dir. Hayır, Volkswagen hansı modelidir? Ya Polo'dur, ya Golf'dur. Yani...
işte. Bilebilen burada Igrova yer var. Oynayız. 20 yendi. 400 yuan tecrübe bizim pulundan 100 manattı. Geldi kuruk vurduk bu. Bu Şanxayın, bu yer Şanxayın demək olar ki, uzqar yerindədir. Çox çətinliyinə gəldim, buranı tapdım. Dil bilmirlər, ingilisində danışa bilmirlər. Biraz metrodan uzaqdaydı. Şanxayın metrosu çox asandır. Amma yuxarı ki, liniyalar, bilməm, 16-17 liniyası var. Amma çox asandır. Beşteyik. Yo, biz sen de mesela 3. mertebedeydi. İndi geldi 4. mertebeye. Maraqlı velosiped tipleri var. Çok sağda bunu herkes demek olar ki belki zal edebildi evde. O böyle. Sonra böyle. Bizim o vaxt uşaqlıqda belə bir maşınımız olub, ayağını tərpələrdi. Bax, belə bir maşınımız olub, indi hamısı elektronludur. Bax, bax, ayaqları, bax, belə. Bundan olmuyor bizdə, təyyarədə. Həm təkəri fırladır ayağından, həm də ki, pəri. Super sport. Həqiqətən adama çox ləzzət verdi bura. Mutfilm qəhrəmanları. Madagaskar. Bu da uşaqlar üçün oyuncaqlardır. Daddy story. Beşte bakayım ne var. VIP meeting, meeting, konferans. Sərgi yoxdur. Sərgi yerdir.
Birinci mərtəbəyə gəldim. Burada bir iki dənə çəkmədiyim maşınlar var. Qəpədə gedim. ...51. ilin Volkswagen'i. ...74. ilin maşınıdır. İnformasiya yoxdur. Mercedes... ...SL modeli... ...190 Roadster. ...59. ilin Hongqi modeli. Ha, bu model, bu marka mənim yadıma düşdü. Bir dəfə Kitayda hansısa biznes konferansı keçirilmişdi. Həmin konferansda bu maşınlar gəlirdi. Yeganə Putin Mercedes-də gəldi. Deyəsən Amerika prezidenti də öz şəxsi maşında gəldi. Bir çox prezidentlər bu markalı maşında gəldilər. Bunun yeni modeli. Deməli bu model Hongqi'ya. Hongqi, bəlkə səhv tələffüz edirəm. Porsche. Boxer olar, bəlkə. Yox. Porsche 356C. ...51. ilin Ford'u. F1. F-150, F-250, F-350'nin ulu babası. Volkswagen Panel One 59. ildəndir. Bizdə gəncliyim molda deyəsən hansısa mağazada bunun maketini qoyublar. SL300 55. ilin Mercedes. Bu da Kitayların qızlarıdır. Görsən maşınları maraq göstərirlər. Bu da ki, bir dənə servis çəkək. Da bilmirdim, mən ondan şəkilinə düşmək istəyirdim. 55. ilin Mercedes-Benz S-Line. Heç nə, o belə. Belə bir dənə qəşəng yerdir. 60 yenədir. 2019-cu il. Mayın 16-sı gəlmişəm. Burada da ki, nə yazılır? Birinci günləri açıq olmur buralar. 9-un qalan günlər isə 10-un yarısından 5-in yarısına kimi açıq olur. Metrodan gəlmək istəyənlər metrodan düşəndən sonra yaxşı olar ki, taksi ilə istifadə eləsinlər. Çünki mən taksi ilə istifadə eləmədim, biraz çox yol gəldim. Sağ olun, sağ olun da qalın.